Niye insanlar belədir? Tembel, süst, üç gün başqa cür, dört gün başqa cür. Niye insanlar iradəsizdir? Qadınlı və kişili. Məsələnin həlli var, yoxsa yoxdur? Məsələnin həlli varsa, köklü həlli var, yoxsa yoxdur? Bəli, məsələnin köklü həllini deyirəm sizə. Amma sual cavabla niyəcəm? Cavablar sinəvizdə, cavabları buradan yerdən verməyim mənə. Cavab belə verirəm, bir cümlə ilə. Çünki insanlar həyatda məqsədsiz yaşayır. İnsanlar həyatda hədəfsiz yaşayır. Bilmir niyə yaşayır. Dərd budur. Mən bilmirəm niyə yaşayıram. Bu yalnız inanclı kəsimə aid deyil. Hələ qeyri-inanclılara da aid. Bu dünyanın namaz qılan, namaz qılmayan hələ hamıya aiddir. İstisnalar da öz yerində. İnanclı insanlara sual versən, niyə yaşayırsan, deyəcək, mən yaşayıram ki, Allaha xatir iş görüm. Məqsədi budur uzağı. Niyə pul verirsən? Fəqirə. Deyəcək, Allaha xatir. Niyə namaz qılırsan? Allaha xatir. Niyə filan işi görürsən? Allaha xatir. Niyə dərs oxuyursan? Allaha xatir. Qutardı? Bundan o tərəfə gedən adam azdır. Niyə? Yaxşı, mən sual verəm. Niyə Allaha xatir bu işi görürsən? Özü sual da, niyə Allaha xatir bu işləri görürsən? Bəlkə sən Allaha xatir bir başqa işlərin də var, olada icra eləməlisən. Sırf Allaha xatir deməklə özümüzü xilas edirik məsələlərdən, qutardı getdi. Qeyri inanclı insanlara deyirsən ki, niyə yaşayırsan? Deyəcək, yaranmışam, yaşayıram da, ne işim var, çox böyütmə söhbəti. Yaşayırıq da, həyatda da, nə deyə, hisslənəcək bəzi vaxtlar hətta. Qutarda bu söhbəti, yaşayıram da. Amma niyə yaşayıram? Nə üçün yaşayıram? Allah məni niyə yaratdı? Nədir məqsəd bu həyatda? Niyə gəlməliydim mən həyata? Mən hara gedirəm ümumiyyətdə? Hətta dərd budur, məsələn, illər ötür, adam var 50 ildir, 60 ildir ibadət edir, heç bundan xəbəri yoxdur. Gedir hələ, ömür gedir. Hətta bir araşdırma deyirəm sizə ki, dünyanın 90% insanı məqsədsiz yaşayır həyatda. 90% insan. Təxminən 8 milyard insandır. Bu 8 milyardın şərti olaraq deyirəm, rəqəmində biraz oyan bu yanı. 7 milyardı bilmir niyə yaşayır. Çox acınacaqlı aldı. 7 milyard bilmir neyinir həyatda, yaşayır amma, gəlir, gedir həyatda. Ona görə də həyat olur mənasız. Amma Quran nə deyir? Quran deyir, fəəynə təzəhəbun. Siz hara gedirsiniz? Bu axınla hara gedirsən sən? Sən həyatda məqsədin nə daxı? İşləyirsən, niyə işləyirsən? Övladıma çörə yaparım. Budur, qutardı getdi. Evə yemək yaparmaq. Çox üzr istəyirəm, bəs başqa məxluqla səni fərqləndirən cəhət nədir? Səni başqa məxluqlardan ayıran cəhət nədir? Səni Allah ilə bunun üçün yaratdı. Bəs səni yaradanda niyə dedin, nə gözəl yaratdım səni? Xüsusilə səndə diyandı. Bu aləmin nöqtəsi sənsən. Bu aləmin nöqtəsi sənsən. Sən də elə bunun üçün, mən də elə bunun üçün, nə oldu bəs bu? Düşünürsünüz də yəni ki, mən danışa-danışa. Mənə elə maraqlı olardı ki, görəsən burada olanlar nə cavab verərdilər, inanırsınız? Mən bugün cavab verməyəcəm, amma məsələni əhəmiyyətli toxunacam, saxlayacam gələn cümlələrə. Gedin, fikirləşin sizdə. Bu bildim, sonra nə olacaq? O bilir, mən də bilim. Bəhsə-bəhsə düşmüşük. İnanırsan ki, kitablar da indi baxırsan axır zamanda oxuyanlara, kitabları da oxuyurlara, bəhsə-bəhsə düşüblər. Görün, məsələn, bir Lev Tolstoydan danışır, bu da Dostoyevskini məsələn oxuyur ki, mən də onu, o bir dənə deyəndə, mən də bir dənə deyim. Görün, hansı səviyyə düşüb. Kitab oxumaq da artıq nəyə çevrilib? Özümü göstərməyə. Sənə lazım olanları oxu. Gör, sənə bugün nə lazımdır onları elə. Əl-Əl-Əs-Salamın gözəl kəlməsini sizə deyirəm. Əl-Əl-Əs-Salam buyurur, hər şeyi bilməyə ömür yetməz. Biz hər şeyi bilməyəcəyik. Amma sənə zəruri olanları bilməyə ömür yetər. Sənə nə lazımdır həyatda? Bir məqsədin olsun, o məqsəd üçün sənə nə lazımdır yetər. Öyrənmək üçün ömür Allah verib sənə. Amma hər şeyi bil, hər şeyi bil, axırı nə olacaq? Axırı belə insanlar yarımçı olur da. Hər şeydən biraz bilir. Yaxşıdır o yarımçı papaqçılığından bir dənə şeir var idi. Adam kamil olsun bir şeydə, amma o yarımçı papaqçılığı bir şey deyil.
kamil ol bir dana yerdə, cəmiyyətə bir faydan deysin. Mən bir dəfə bu hədis demişdim, demişdim sizə danışacağım cümlələrdə. Amma gəldi çatdı. Qiyamət günü Allah üç sual verir. Gəldiniz hamımıza verəcək. İndən deyirəm ki, bilin o sualları verəcəklər bizə. Gəldin çatdın Allah'ın huzuruna. Bəli, xoş gəlmişsən. Fulan qədər iş görmüşsən, çox gözəl. Birinci sual. Limən fəaltə? Kim üçün eləmişsən bu işləri? Cavab. Allah səni üçün. Canın qutardı. Bunu ilə canımız qutarsaydı nə yaxşı olardı. Kaş elə bunu ilə canımız qutaraydı. Bu çox qəliz məsələdir ya. Bu Allah'a xatir iş görmək çox qəliz məsələdir ya. Mən bu məsələni kiçiltmirəm. Amma kaş gələ canımız bundan qutaraydı. Limən fəaltə Allah səni üçün get cənnətə. Diyan hələ hara girsən? Bir diyan görək. Qaça qaç deyir ki, di görüm limən fəaltə. Məni üçün eləmişsən? Bəli, sən üçün eləmişsən. Eləmişəm. Niyə eləmişsən mənim üçün bunu? Bildim mi mənim üçün eləmişsən? Yox, gəl mənim üçün de eləməsən. Kim üçün eləməliydim çünki? Elə bil ata evdən çıxır, işləyir, axşam evə əlində neysə gətirir, yeməyi alıb gətirib qoyub evə, stolun üstünə. Uşaqlara deyir, sizi üçün almışam bunu. Qonşunun uşağı üçün almamalıydın ki. Elə bu uşaqlar üçün almalıydın da. İndi qonşunun uşağı üçün də al. Birinci işin axı evindir sən. Allaha deyirəm, Allah səni üçün eləmişəm. Allah deyir, bildinmi mənim üçün eləmişəm? Yox, mənim üçün eləməməliydin ki. Gəl bir bu söhbəti eləyə səninlə. Mənim üçün eləməməlisən sən benim işlərimi. Mənə o maraqlı deyir öz yerində. Mənə bundan maraqlı budur ki, niyə bunu eləmirsən? Niyə eləmirsən? Bəlkə mən bunu istəmirdim, başqa şey istəyirdim səndən. Düzdür məni üçün eləmirsən. Bəlkə mənim səndən gözləndim bir başqa bir şeydir. Bundan da çıxdınız üçüncü sual. Nə gedirik qabağa sızdı? Keyfi fəaltə. Bu işi necə eləmirsən sən? Keyfiyyəti. Yaxşı işi görə bilərdin, bəli. Sən necə görmüsən? Məsələn, bəzi ustalar var, gedər evdə işləyər pul xatirinə. Necə gəldi? Onsa ev yiyəsi görmür axı. Necə gəldi? Ucuz alar, onu eləyər, bunu eləyər. Axır, məsələn, gələr, deyə, sənin üçün qutardım. Yox, Allah soruşacaq, keyfə fəaltə? Bu iş ki sənin boynuva düşmüşdü, necə eləmişsən bu işi? Necə icra elədin? Danış görək. Üç dənə bu sualı keçən insan, xoş olsun onun halına. Buyur, keç. Bu cənnət sənin. Allah üçün ümdə məsələ nədir? Allah üçün ümdə məsələ budur. Kimə görə etdün və niyə etdün? Necə etdün axıra qalıb? Əsas Allah üçün niyədir, sonra necədir? Biz düşmüşük necənin üstünə, niyə qalıb o tərəfdə? Niyə? Niyə bu işə edirsən? Quran məntiqi budur. Sual və cavab verməlisən Allaha ki, buna xatır, gördüm bu cəmiyyətdə bu boşluq var, məsələn bunu elədim. Deyir, hə, bu qəşəng cavab verdim. Amma cavab verə bilmədin, qaldın orada belə, mən də sən də hamımızda. Elə Quranın da məntiqi nədir, bilirsiniz? Quranın məntiqi budur ki, bizi dartır, bizi çəkir məqsədli yaşamağa. Quran bunu istəyir, deyir, məqsədli yaşayır. Hardan deyirəm sözümü? Baxın Quran-ı Kerimdən ayə. Əlləzina yəzkurun Allah qiyamən və qu'uda və alə cunubihim və yətəfəkkərunə fi xalqı səməvati vəl ərd Rabbəna ma xalqta haza batilən. Deyir, mənim bəndələrim gecə gündüz ibadət edir, dua edir, zikr edir, boyunlarına düşəni icra edir, təfəkkür edirlər, ondan sonra aləmə baxırlar, deyirlər, Allah sən bu aləmi elə-belə yaratmamısan ki, bu aləmin, bu həyatın hədəfi var və mənim də hədəfim var, məqsədim var. Mən o məqsədimə tərəf hərəkət eləməliyəm. Subhanəkə, fəqinə əzabənlar, sən pak və münəzzəhsən, cəhənnəmin odun bizdən uzaq elə. Allah necə toxunur? Quran nəyə dartır bizi? Düşün, fikirləş. Bu elə-belə yaratmamışam sənin üçün. Sən heç fikirləşmirsən də. Sən heç düşünmək istəmirsən. Allah deyir bizə. Heç nəyə fikirləşmək istəmirsən. Çox təəssüf bu cür nə Quran-ı Kerim? Baxın, nə qədər uzaq düşüb bizlərdən. Qoymuşuq kənara Quran-ı Kerimi. Mən bir ölkələrin birinin adını çəkmirəm. Bir ölkənin 5 dəfə başnazır olan bir şəxsin bir çıxışı var idi. 5 dəfə o ölkədə başnazır olub. Qərb ölkələrin biri. Tribunaya çıxmışdı, Quranı götürdü, vurdu, çırpdı tribunaya, qayıtdı nə vaxta qədər müsəlmanların əlində bu Quran olacaq, biz müsəlmanlara qalib gələ bilmərik.
koydu kenara. Çünkü bu Kur'an ideoloji verir. Məqsədlə yaşamağı verir. Niyə dünyaya gəlmişsən onu başa salır. Ondan sonra dedilər nə tədbir tökək? Dedilər iki dənə tədbir tökməliyik. Bir budur. Qurana əl çatmaz eləməliyik. El eləməliyik ki, Quranlar servantların üstündə olsun. Parçalara bükülsün. Uşaq qaçıb götürmək istəyəndə ana qışqırsın, onu götürmə. Öp uzağı qoy gözünün üstünə təzdən qoyora. Bunu təbliğatına aparmalıyıq. Elə olmalıdır ki, cəmiyyətdə yalnız Quranın məsələn bir əskər yola salanda Quran altından keçsin. Nə bilim, bir gəlin yola salanda Quran altından keçsin. Gözəldir ibadətlərimiz, qoruyaq onu, saxlayaq onu. Amma təkcə bunun üçün deyil Quran-ı Kərim. Quran-ı Kərim bu kitab bizim həyatımızdır. Bizə çox şeylər bəxş edib, amma bizim xəbərimiz yoxdur. Biz düşmüşük Quran-ı Kərimdən uzaq, çox təəssüf. Bu bir bəladır. Dedib ikinci tədbir niyə? İkinci tədbir də bu olsun ki, Qur'anı elə eləyək ki, oxusunlar eyb yoxdur. Amma ərəbcəsini oxusunlar həqiqətinə varmasınlar. Gəl bunun təbliğatını aparaqın. İkinci də bu oldu, ikinci qrupda açırlar, oxuyurlar, qutardı getdi, savab xatirinə Qur'anı bağlayırlar, gəlirlər. Gözəldir, oxuyun, təbliğ eləmirəm, oxumayın. Amma hərdən bir baxın tərcüməsinə görün Qur'an nə istəyir, biraz təfəkkür eləyir. Görün Quran bizdən nə istəyir? Görün Quran sizdən nə istəyir? Allah bizdən nə istəyir o Quran-ı Kərimdə? Allah bizdən nə istəyir? Ona baxanda insan dərk edir. İnsan hədəf yəni yaşamaq istəyir Quranı vərəqləyəndə. Hədəf nə? Məqsəd nə? Yoxsa nə məqsədsiz kim nə oldu mən də elə onun kimi? Biri məsələn tutaq ki, alimdir, mən də alim olum. Biri xətibdir, mən də xətib olum. Biri şairdir, mən də şair olum. Biri rəssamdır, mən də rəssam olum. Mən rəssamlığı bacarmıram. Adama deyərlər, sən niyə rəsm çəkirsən? Mən şeir bacarmıram demək, mən niyə şeir deyirəm? O biri çıxmış deyə şeir deməyə deyirlər. Şuara yığışmışdı, şairlər yığışıb şeir deyir. Bu da həvəsə düşdü, gördü, hamı şeir deyir. Bu da şeir bilmir. Çıxdı, mən də çıxıram səhnəyə, mən də şeir deməyə. Gəldi, yandı səhnənin qabağında. Miri-miri deyərmişlər, seyid də deyilmiş. Qayıtdı, şuara məclisi xoşdu bu zaman öz mirisi ilə. Misranın biri gəldi, şair deyil axı, ikincisi bilmir, nə desin, ilişib qalıb səhnədə. Yenə qayıtdı, şuara məclisi xoşdu bu zaman öz mirisi ilə. Gördü, gəlmir. Üçüncü dəfə deyəndə axır yerdən biri qayıtdı, şairlərdən biri qayıtdı. De cəmat, miri bir səhvdə edib həm ölüsü, həm dirisi ilə. Özünü elə bir aləmə salıb ki, onu bacarmır. Sən niyə şeir deyirsən? Sən şeir bacarmırsan. Sən ayaqqabı cüt deyə bilirsən, elə xidmət elə. Biri xətib deyə elə xidmət eləsin. Biri kitab yaza bilir, o kitab yazsın. Amma hamımızın məqsədi bir olsun, hələ məqsəd nədir, onun haqqında danışmayacaq. Amma bilim neynirəm? Mən bilim neynirəm? Mən düşünüm neynirəm? Adamın məqsədi olandan sonra bütün işlər həmən məqsədə xidmət edəcək. Hətta gülsəm deyib, yoxdur, İslam dini mən gülməyə icazə vermir. Güldə nə olar ki? İstirahatı icazə vermir, verir. Həmən gülmək və həmən istirahat səni hədəfindən uzaqlaşdırmasın, məqsədindən uzaqlaşdırmasın. Əsas məsələ budur. Həmən istirahatı da ona görə elə ki, o məqsədimə çatasan, yorğunçuluğun çıxsın, məqsədimə çatasan. Mən məsələn, bəzi vaxtlar belə sözlər deyirəm, elə-belə demirəm. Mən istəyirəm mövzular bəzi vaxtlar şuuraltı zeyhnimizdə qalsın. İstəyirəm mövzular yorğunçuluğu çıxsın, davamını danışa bilim. Mən də elə-belə bekar adam deyiləm. İstirahat sənə hədəfi unutturmasın. Məqsədvi unutturmasın. Gülmək, danışmaq, sənin həyatının qayəsi gülmək, danışmaq olmasın. Bir şah deyirdi, bir məntəqəni aldı deyir bir şahın əskərləri. Qayıtlar gəldilər, dedilər ki, şah bütün məntəqəni aldıq. Dedi, neynə düz, hər şey aldı öz əllərindən. Dedi, hər şey almışıq, ağlayırlar. Dedi, onda hər şey almamışsınız, gedin bir də baxın şəhərə. Deyir, gəldilər şəhəri, bir də ələy, fələy, nə qalmışdı xırda məsələlər. Hər şey talan edilər şəhəri, talan edəndən sonra çıxdılar, qayıtlar şahın yana. Dedi, şah, hər şey aldıq, dedi, nə qalmışdı orada, dedi, belə bir dənə ağlayırlar qutardı getdi. Dedi, yox, bir gedin, baxın, görün, nəsə qalıb orada.
Deyir, bu dəfə getdilər şəhərin divarlarını söktülər, daşları söküb gətirdilər. Qaydanda dedilər, şah dedi, indi necədir vəziyyət? Hər şeylərini ala bildiz əllərindən. Dedi, hər şey deyəndə ki, bu dəfə qaydanda gördüyü gülürlər, oynayırlar, biri əl çalır, biri düşüb ortaya oynayır, biri orada gülür, biri burada gülür. Dedi, hə, indi hər şeyi aldız əllərindən. Onlar ki, daha başa düşmürlər. Hələ veriblər hər şeyi gülməyə. Gülmək, fikirləşmirlər ki, əllərindən hər şey çıxıb gedib. Tab, indi əllərindən hər şey aldınız. Kədəri də əllərindən almışsınızsa, qəmi də əllərindən almışsınızsa, hər şey bulan əllərindən almışsınız. Bulanın üzərinin xəbəri yoxdur. Gülmək, zarafat, bunlar hamısı səni məqsəddən uzaqlaşdırmamalı. Əksinə səni məqsədə aparmalıdır. Məqsəd olandan sonra görsən, həyat dəyişilir. Məqsədin var. Məsələn, sual verirəm, imkanlı. Fəqirə əl tutursan, hə? Niyə əl tutursan? Bəzi imkanlar, mən görmüşəm, gözəl xüsusiyyətləri var. Ayda, məsələn, qoyub özü üçün bir qanun. Deyir, 5 dənə evə qeyib deyəcəm, 5 dənə kasıbın evini nesə apab çatdıracam, qoy, kasıb nesə yisin evində. Bunun hədəfi nədir? Bunun hədəfi budur ki, fəqirlərə əl tutun. Bu, ali hədəfdir. İslam dininin ali hədəfi budur ki, imkanlı fəqirə əl tutsun. İslam dininin ali hədəfi büs nədir? İslam dininin ali hədəfi budur ki, fəqirlik köklü şəkildə aradan çıxsın, geçsin. Nəinki fəqir qalsın, imkanlı fəqirə əl tutsun. Əgər bugün bir imkanlının fikri bolsa, hədəfi bolsa, məqsədi bolsa ki, mən, hələ demirəm, məqsəd ola bilər bu, yoxsa yox, mən fəqirliyin kökünü kesim, nəinki fəqirlərə əl tutum, bunun fikri dəyişiləcək. Daha 5 dənə qapıya yemək aparmayacaq. Bir dənə oturub fikirləşəcək, bir iş qurum ki, 5 nəfər gəlsin, işləsin, fəqir olmasın. İslam bunu istəyir. Hələ o gəlib mənim qapımı döysün, 5 manat buyur. 10 manat buyur. Hə, sonra? Haçana yəcəm bu 10 manatını biz verəcəyik? Səndən söhbət gedir, hə? İslam deyil, fəqirliyin kökün kes. Ələl-Əsəlamın sözünə bax. Buyurur, fəqirlik insan cildinə düşsə başını vurardın. Axırı zamanda yaşasaq, bir dənə fəqir tapmayacaq sanki gedib ona pul verəsən. Deyirsən, bir dənə fəqir tapdıqla yox. Dünyanın o başında, bu başında bir dənə fəqir tapmayacaq. Demək, İslam dininin hədəfi budur, fəqir qalmasın yer üzündə. Fəqirliyin kökün kesir din. Peyğəmbərə gəldirdilər, Peyğəmbər bir nəfər fəqirdir. Baxın həyata. Nə gözəl yaşayır bizim Peyğəmbərimiz. Gəldirdilər, Peyğəmbər bir nəfər fəqirdir. Deyir, gedək evinə baş çəkin. Gəldirdilər evinə. Sən deyilər, neyin yərdin? Özündə tapdın cavab. İndi Peyğəmbər neyini, bu onu deyirəm sənə. Gəldi, yaxınlaşdı həmən evə. Dedi, fəqir nə olub? Dedi, heç nəyim yox, pis vəziyyətdəyim. Dedi, bax gör evimdə nəyim var. Dedi, baxdı, evdə bir dənə xalça var idi, o da elə belə. Bir də bir kasası var idi. Dedi, bu xalça ilə kasanı ver bura. Gəldi, üzünü tutdu səhabələrinə. Dedi, bu xalça ilə kasanı kim alar? Səhabələrdən biri dedi, mən. Dedi, neçəyə? Dedi, bir dirhəm. Dedi, yox, biraz baha satıram. Biri qayıtdı, iki dirhəm. Dedi, iki dirhəmi ver. İki dirhəmi verəndən sonra verdi həmən fəqirə. Dedi, fəqir götür bu iki dirhəmi. Dedi, neyinim? Dedi, get bunu ilə bir dəhər al. Kənddə olanlar bilər, dəhərə. Dedi, get buna bir dəhər al. Dedi, neyinim? Dedi, get tikan vur. Tikanları yığ, odun kəs, onları apar, sat. Özün qazan. Peyğəmbər ona iki dirhəm verə bilməyəcəkdi. Sahabələrindən birinə deyirdi, iki dirhəm çıxart buna verə verməyəcəkdilər. Peyğəmbər belə iş görmür. Peyğəmbər bizim kimi görmür ki işlərin. Peyğəmbər köklü iş görür. Bizən axırı nə dedi Peyğəmbər ona? Dedi, xaza xeyrun min əntəci əyəvməl qiyamə və fi vacihikə quduhu sadaqa. Bax, belə iş görməyin min dəfə yaxşıdır ondan ki, qiyamət günü gəlirsən ilahi səhnəyə sədəqənin xarlığı üzündən tökülür. El eləmə sədəqə yığasan. Heç demirəm, elə-elə sədəqə ver. Deyirəm, elə iş qurun ki, imkanlar var, əyləşiblər. Oturun, düşünün, elə bir iş qurun ki, kasıblar orada işləyə bilsin. Özü zəhmət çəksin, qazansın öz pulunu. Görsün, nə qədər məqsəd deyişiləndə həyat deyişilir. Məqsəd deyişiləndə həyat deyişilir. Mən biləndə ki, bunu üçün eləməliyəm, da fikirlərim deyişildi. Mən fikirlərim deyişildi, sənin fikirlərin deyişildi. Biz bilmirik, amma nə inirik. Əl-i Sılam buyurur, Tuba, xoş olsun. Limən əlimə min eynə fi eynə ila eynə. Tarixi cümlə. Xoş olsun o insanların halına, bilir hardan gəlib.
Hardadır. Hara gelecek? Hardan geldiğini de bilir. Harda oturmuş ama onu da bilirim. Hara giyeceğim onu da bilirim. Hoş olsun böyle insanların alnına. Hoşbakt insanlar bulardı.